Bugün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Abşeron rayonunun Ceyranbatan qəsəbəsində yerləşən Ceyranbatan su anbarının yaxınlığında quru ot və kol-kos yanması barədə məlumat daxil olub. Məlumatda bildirilib ki, yanğının söndürülməsi üçün dərhal əraziyə Nazirliyin müvafiq qüvvələri, o cümlədən aviasiya dəstəsinin 2 ədəd helikopteri cəlb olunub. Habelə Nazirliyin digər aidiyyatı vəzifəli şəxsləri ərazidədilər. Yanğının söndürülməsi istiqamətində isə tədbirlər davam etdirilir.